Ağustafa rayon icra hakimiyyəti rayondakı Bayraq meydanında aparılan abadlıq quruculuq işləri ilə bağlı məlumat yayaraq görüntülər paylaşıb. Amma yayılan rəsmi məlumatla yeni çəkilmiş fotolar ziddiyyət təşkil edir. Məlumata görə bu ilin 29 iyul tarixində Ağustafa rayon icra hakimiyyəti yaydığı məlumatda bildirilir ki, 2012-ci ildə inşa olunan Bayraq meydanına mərmər poliklər və tamet üzlüklər döşənib. Meydanda geniş abadlıq işləri aparılıb, yaşıllıq zolağı salınıb. Burada müxtəlif növ gül və bəzək kollarının əkildiyi, müasir işıqlandırma sistemi quraşdırıldığı bildirilir. Rayon icra hakimiyyətinin yaydığı görüntülərdən aydın olur ki, meydanın ətrafında mərmər poliklər və tamet üzlüklər döşənsə də, abadlıq quruculuq işləri kor təbii şəkildə aparılıb. Belə ki, Bayraq meydanı ətrafında mərmər poliklər və tamet üzlüklər şəkillərdən göründüyü kimi qoparaq dağılıb. Üzlüklərin üzərini isə ot basıb, yəni Ağustafa rayon icra hakimiyyəti 2012-ci ildə salınan Bayraq meydanı ətrafında dövlət büdcəsi hesabına apardığı abadlıq quruculuq işləri heç bir standarta uyğun deyil. Ötən illərin görüntüləri ilə müqayisədə burada yaşıllıq da salınmayıb, əksinə meydanın ətrafında salınan çəmənliklər quruyub. Qeyd edək ki, sosial şəbəkələrdə Ağustafa rayonun girişində abidənin üzərində rayon adının Ağtafa yazılması da müzakirələrə səbəb olub. Bildirilir ki, bu yazılışda rayon icra başçısı Nizaməddin Qüliyev qərar verib. Təəssüf ki, Reyting Nöqtazın əməkdaşı Ağustafa rayon icra hakimiyyətinin başçısı və digər adiyyəti şəxslərlə əlaqə saxlamaq cəhdləri alınmadı. Sözü gedən fotoları təqdim edirik.